Hürmetli vatandaşlar, ardaq. Təqaüddəyəm və hazırda paytaxtda istirahət edirəm. Heç yana qaçmamışam. Bunu Qazaxstanın keçmiş prezidenti Nursultan Nazarbayev xalqa müraciətində deyib. Nazarbayev Qazaxstanın siyasi elitasındakı münaqişə ilə bağlı şayələri təksib edib. O, xalqı Tokayevin islahat proqramına dəstək verməyə çağırıb. Qeyd edək ki, sosial şəbəkələrdə Nazarbayevin öldüyü haqqında məlumatlar paylaşılırdı. Bir qrup şəxs isə onun ölkədən qaçdığını iddia edirdi. Zardab çəkdi. Qasirətli oxuyğa gezində qaza bolğandarın yaxınları mən tuğan tuğustarının qayğısına ortaqlaşıb, köngül aytamın.